2019-cu ildə iki korrupsioner icra başçısı kabinetində həbs olunmuşdu. Bunlardan biri Yevlaxa rəhbərlik edən Qoca Səmədov 2023-cü ildə azadlığa çıxandan az sonra vəfat edib. Digəri Ağstafanın keçmiş rəhbəri Nizaməddin Quliyev, muavini Ramiz Tatarovla birlikdə həbs edilmiş, 2021-ci ildə koronavirusdan dünyasını dəyişmişdi. Pandemiyanın sosial vəziyyəti ağırlaşdırdığı cəmiyyətin bəzi həssas təbəqələrinin dövlət yardımından asılı vəziyyətə düşdüyü 2020-ci il korrupsioner Ovod Sarıdan xüsusilə məhsuldar olub. Həmin ildə 5 icra başçısı həbs edilib. Neftçalanın keçmiş rəhbəri İsmail Vəliyev 10 il cəza alıb, sonra bu müddət 6 il 2 aya indirilib. İmişlinin keçmiş icra başçısı William Hacıyev 12 illik, Biləsuvarın eks-rəhbəri Mahir Quliyev 11 illik cəzaya layiq görülüblər. Kürdəmirə başçılıq etmiş Ceyhun Səfərov bu il azadlığa çıxıb. Cəllabadın abadlığına mane olan Namiq Zeynalov isə hələ 6 ildən sonra çıxacaq. 2021-ci ildə adı bu siyahıya əlavə olunan Alim Paşa Məmmədov Şəmkirdəki kabinetini 10 illiyə kamera ilə əvəzləməli olub. 2024-cü ildə isə rəzalət lövhəsinə Qaxın eks-icra başçısı Musa Şəkiliyevin də şəkli əlavə edildi.